Hər vaxtınız xeyir olsun. Real TV-nin çəkiliş qrupu sizi yenidən Şuşadan salamlayır. Düz bir il öncə, dekabrın 6-sı 2022-ci ildə Prezident İlham Əliyev Şuşa şəhərinin 2023-cü il üçün Türk dünyasının mədəniyyət paytaxtı elan edilməsi ilə bağlı tədbirlər haqqında sərəncam imzaladı. Və məhz bu sərəncama uyğun olaraq mayın 12-si Şuşa şəhərinin Türk dünyasının mədəniyyət paytaxtı 2023-cü ilinin təntənəli açılış mərasimi baş tutdu və il boyu silsilə tədbirlər həyata keçirildi. Və budur, artıq bu ili geridə qoyduq və bugün artıq Şuşa, Türk dünyasının mədəniyyət paytaxtı 2023-cü ilin bağlanış mərasimidir. Məhz bu haqda danışacağıq və geridə qoyduğumuz ilə nəzər salacağıq. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin Media və Kommunikasiya Şöbəsinin müdiri Aynur xanım Kərimova ilə xoş gördüyü təbrik edirəm sizi. Əminəm ki, siz də razılaşacaqsınız ki, olduqca səmərəli və bəhrəli bir il oldu. Bəli, bizim sevdiyimiz, bizim könüllərimizin sultanı olan Şuşa ili adı altında, mədəniyyət paytaxtı adı altında keçdi və biz bu il ərzində həm Türk dövlətləri, həm Azərbaycanın özünün bütün mədəni hadisələrini bir ürək kimi döyünməyə vadar etdi və bu sahədə həm incəsənət, həm tətbiqi sənət növləri, həm kinematografiya sahəsində böyük tədbirlər gerçəkləşdirildi və bu bir daha sübut etdi ki, artıq Şuşa yeni ritorikanın mərkəzidir. Yeni mədəniyyət ritorikasının mərkəzidir və gerçəkdən mədəniyyət paytaxtıdır. Və bu gün biz bu maraqlı bir tədbirə toplaşmışıq, mərasim, bağlanış mərasimidir və daha bir element də əlavə olundu, media mükafatı da təqdim ediləcək bu bağlanış mərasimində. Eyni zamanda Moldova Respublikasının Qaqauziya bölgəsindən kollektivlər təmsil olunacaq və biz böyük bir, maraqlı bir kalidoskopun şahidi olacağıq və bunların hamısının ortaq məxrəci, ortaq nöqtəsi. Nə gözəl ki, nə yaxşı ki, Şuşadır. Təşəkkür edirəm, çox sağ olun və uğurlar arzu edirəm. Bir daha qeyd edim ki, bugün Şuşada toplaşmışıq və Şuşa 2023-cü il Türk dünyasının mədəniyyət paytaxtı ili elan olunmasının artıq bağlanış mərasimi keçiriləcəkdir və qeyd edim ki, il boyu həqiqətən də bir çox silsilə tədbirlər keçirildi və Türk dünyası dövlətlərinin mədəniyyət xadimləri nəinki Şuşada, həmçinin paytaxt Bakıda da bir araya gələrək mədəniyyət arası dialoglar aparıldı, təcrübə mübadiləsi keçirildi və Şuşa bir daha sübut etdi ki, biz dünyaya sülhü yayırıq, sülh mesajını göndəririk. Siz isə Real TV-ni izləməyə davam edin və gün ərzində sizə məhz bu tədbir haqqında daha ətraflı məlumatları verəcəyik.